Müğənnin Adil Qafarzadə artıq üçüncü dəfədir ki, Avraziya təmsilçilərimiz Tural və Turan Bağmanovla bağlı paylaşım edib, daha sonra silib. O, bu dəfədə əkizləri müdafiə edən post paylaşıb. Qafarzadə hadisə və idiz kimi türk müğənniləri misal çəkərək, onların ölkəmizi konsertlərində dekolteli geyimlərlə çıxış etdiklərini azərbaycanlıların heç bir tənqidi şərh yazmadığını bildirib. Milli Az Olaya istinadən xəbər verir ki, sənətçi söyləyib ki, fikirlərinə görə istifadəçilərin üstünə gələcəklərini bildiyi üçün postunu silib. Bilirəm ki, üstümə gələcəklər. Axı, bizdə düz sözü anlayan çox azdır. Anlamayacaqlar, anlamaq istəməyəcəklər. Düzdür, çoxu mənə dəstək oldu. Mən bu cəmiyyətdən qorxuram. Ağzı göçəklər təhqir etməyə başlayacaqlar. Axı, görünən dağa bələdçi lazım deyil, lakin o uşaqlara dəstək olmaq istədim. Öz ölkəmin vətəndaşlarıdır, özgə deyillər. Bir-birimizə dəstək olmalıyıq. Cənab Prezidentimizin də dediyi kimi, biz bir yerdə güclüyük. Nədənsə bu sözdən yan keçirik. Ona görə də istərdim ki, özümüzə dəyər verək. Gənclərimizə istedadlı insanlara toxunmayaq, onları baltalamayaq.